Sizə coğrafi sözlər yarışmasına xoş gəldiniz. Xoş gəldik. Uşaqlar, yarışmamıza başlaya bilərik? Bəli. Elə isə özünüzü təqdim eləyin. Salman və Tali. Gəlin başlayaq. Çay. Dibə. Bəli, Tali, sən qalib gəldin. Əmbər. Dağ. Man. Elnur birinci dedi. Məqsəd. İltifat. Dəniz. Sint. İltifat qalib gəldi. Xəritə. Məb. Doğrudur. Üsal qalib gəldi. İkanə. İkanə və Fatimə. Səssizliyə rəyət eləyək. Kainat. Dünya. Göl. Bərtdən danışmaq lazımdır. Yaxın gəlin. Başqa sual verirəm. Paytaxt. Capital. Doğrudur. İkanə qalib gəldi. Qarşıya yaxın gəlin uşaqlar. Müəllimə yaxın gəlin. Pərvin və Zibeydə. Şimal. Nos. Bəli, Zibeydə qalib gəldi. Nicar. Günəş. Kəmalə qalib gəldi. Şəhər. Düz durun uşaqlar. Qarşıya baxın, müəllimə baxın. City, bəli. Sən qalib gəldin. Züleyxa və Gülçin. Buz. Züleyxa qalib gəldi. Sakitçilər rəyət eləyək, Salman. Yağış. Bəli, İlahə qalib gəldi. Elnur və Tali. Ölkə. Ölkə. Elnur dedi birinci. Tali, çox çətif. İltifat və Üsal. Dağ. Eyni anda. Çay. Eyni anda. Göl. Eyni anda. Ada. Island. Bəli, İltifat qalib gəldi. Uşaqlar, biraz yaxın durun. Kəmalə və Zibeydə. Hava. Eyni anda. Dünya. Bəli, Zibeydə qalib gəldi. Çox təəssüf, Kəmalə. Yaxın durun, bir-birinizə yaxın durun. Deməli, növbəti sualımız. Gəmi. Bəli, Züleyxa qalib gəldi. Uşaqlar, yaxın durmaq lazımdır. Növbəti sualım. Cənub. İst. Cənub. Sol. Bəli, İlahə qalib gəldi. Cələcək. Növbəti sual. Yağış. Rəni. İltifat qalib gəldi. Və üçlüyümüzü alqışlayaq uşaqlar. Yarım filan oyunu. Körfəz. Bəli, İlahə qalib gəldi. Finalçıları alqışlayın uşaqlar. Final sualı. Yaxın durun uşaqlar, qorxmayın, yaxın durun. Final sualı. Yer planeti. Düzdür, İlahə qalib gəldi. Üçüncü yer də gəlsin. Üçüncü yer kim idi? Axırıncı çıxan. Gəl Züleyxa, sən də gəl. Deməli uşaqlar, bir-birinizi görüşün və bir-birinizi təbrik edin. İlahə qalib gəldi, çempion. Alqışlayın uşaqlar. İkinci yerin sahibi İltifat. İltifatı alqışlayın. Və üçüncü yerin sahibi Züleyxa. Züleyxanı da alqışlayın. Dünya Azərbaycanlılarına salam söyləyək. Dünya Azərbaycanlılarına salam. Əl sallayın uşaqlar.